Camtasia Studio Textmate şirkəti tərəfindən yaradılmış bir proqram təminatıdır. Əsasən iki böyük hissədən ibarətdir: Camtasia Editor və Camtasia Recorder. Ən son versiyası Camtasia Studio 9-dur, sırf editor olaraq. Ekranda digər versiyaları görə bilərsiniz. Bir çox video montaj işlərini bu proqram vasitəsilə görə bilərsiniz. Hətta siz özünüz belə Udemy və s. kimi platformalar, kurslar hazırlayaraq yükləyə bilərsiniz. Bir çox animasiyalar, hərəkətlər, vizual və səs effektləri vardır. Hətta yaşıl ekran belə burada istifadə edə bilərsiniz. İlk başlayanlar üçün tam ideal bir proqram təminatıdır. Bir sonraki videoda bunu yükləməyə keçəcəyik artıq. Və bundan sonraki məqalədə istifadə edəcəyimiz terminlər və izahları öz əksini tapmışdır.